Açılışı Norveç'in Bærum şəhərində baş tutan sərgidən nümayiş olunan rəsimlər, rəssam və diplomat Gülşən İpiçürükün Türkiyə, Azərbaycan, müxtəlif Afrika ölkələri və Norveçdən aldığı ilham nəticəsində ərsəyə gəlib. Diplomat Gülşən İpiçürükün sərginin mahiyyəti haqqında təqdimatının ardınca Türkiyənin Norveçdəki səfiri Fazlı Çorman çıxış edərək yeni uğurlu təşəbbüs münasibəti ilə rəssamı təbrik edib. Belə maraqlı sərgilərin əhəmiyyətini vurğulayan diplomat deyib: "Sözlərlə ifadə edilməyənləri sənətin gücü ilə həmişə ifadə etmək mümkündür." Sərgi çərçivəsində Norveçli həmyerlimiz, modelyer və diaspora fəalı Şervin Necəfurla Gülşən İpiçürüyün Türk xalqlarının mədəniyyətinə aid olan Arzu Ağaçı layihəsinin də təqdimatını keçirib. Qeyd edək ki, mərasimin bədii hissəsində qonaqlara Türk musiqisi təqdim olunub.